İranın Azərbaycandakı səfirliyi ölkənin milli bayramı İslam inqilabının qələbəsinin 41-ci il dönümü münasibəti ilə rəsmi qəbul təşkil edib. Hoş gəlmisiniz. Tədbirdə rəsmi şəxslər, xarici ölkələrin Azərbaycandakı səfirlikləri və ictimaiyyətin nümayəndələri iştirak ediblər. Əvvəlcə Azərbaycanın və İranın dövlət himnləri səsləndirilib. Daha sonra çıxış edən İranın Azərbaycandakı səfiri Cavad Cavadzadə İran inqilabından ötən 41 ildə keçdiyi inkişaf yolundan danışıb. Bu müddətdə müxtəlif sahələrdə uğurlar qazandığını diqqətə çatdırıb. İran-Azərbaycan münasibətlərindən danışan diplomat deyib ki, iki ölkə arasında dostluq və qardaşlığa, ortaq dini, mədəni və tarixi bağlara əsaslanan əlaqələr gündən-günə inkişaf edir, əbədidir və hazırda ən yüksək səviyyədədir. Dövlət başçılarının səmimi münasibətləri iki ölkə arasında əməkdaşlığın genişləndirilməsi üçün möhkəm dayaq olub. Daha sonra baş nazirin müavini Şahin Mustafayev əlamətdar gün münasibəti ilə İran xalqını prezident İlham Əliyev və Azərbaycan hökuməti adından səmimi qəlbdən təbrik edib. Ötən dövrdə İran uğurlu və sürətli inkişaf yolu keçib deyən Şahin Mustafayev qeyd edib ki, İran İslam Respublikası Azərbaycan torpaqlarının ermənilər tərəfindən işğalını dünyanın ilk ölkələrdəndir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində İranın nümayiş etdirdiyi ədalətli mövqe ölkələrimiz və xalqlarımız arasındakı dostluq münasibətlərinin ruhuna tam uyğundur, deyə Şahin Mustafayev qeyd edib. Bətrə Nəbiyeva, Rəşad Vəkiloğlu, Rahib Səfərov, Space.